Firuzə xanımımız 6 aylıq kontrol müayinəsinə gəlib. Maşallah aktivdir. Deyir məni ancaq üzü üstə qoyun. Biz bilirik ki, uşaqlar 1 yaşa qədər uşaqlar hər ay müayinələrdən keçməlidir. Amma 6 ayda biz göz müayinəsidir və qanda müəyyən bir analizlər vardır ki, onları verməliyik. 6 aylıq uşaq üçün çevrilmə tam normaldır. Aktiv şəraitdə çox aktivdir qızımız. Bunun əslində hipertonusu daha çoxdur. Gərginliyi daha çoxdur. Evdə başa saldığım kimi yavaş-yavaş otusturun. Əslində özünü saxlamaq istəyir. Sadəcə həyəcanlanır. Artıq reflekslərimiz itib. Baş ölçüsü ilk 1 ildə çox vacibdir. Yəni hər kontrol müayinədə ölçülməyi vacibdir və əvvəldən bilmək yaxşıdır ki, aya uyğun olaraq görürük ki, nə qədər artıb. Əslində tam yer eləməyib, amma yavaş-yavaş qaşınma var. Görürsünüz, sakit. 7 kilo. 70. Əla, 1 yaşında 75 olmalıdır. HCC Clinical Hospital. Sağlamlığınızı bizə etibar edin.